Martın 27-sində Bakıda və Abşeronda ara bir yağış yağacağı gözlənilir. Gündüz yarımadanın bəzi yerlərində intensiv olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi gündüz ara bir güclənəcək. Rayonlarda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, qərb rayonlarında dolu düşəcəyi, dağlı ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Meteohəssas insanlar üçün əlverişsiz gün olacağı gözlənilir. Bakıda və Abşeronda gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında gecə 0-5, gündüz 5-9 dərəcə isti olacaq. Yuxarı Qarabağ rayonlarında gecə 3-7 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Qazax Gəncə zonasında gecə 2-6, gündüz 6-10 dərəcə isti olacaq. Balakən-Zaqatala-Qubaxaçma zonasında gecə 0-5, gündüz 5-8 dərəcə isti olacaq. Mərkəz Aran rayonlarında gecə 3-6, gündüz 8-11 dərəcə isti olacaq. Cənub bölgəsində də gecə 5-7, gündüz 8-11 dərəcə isti olacaq.